Bir Xələban anası ona belə yazır ki, telefonda danışmadım, səsimi eşitməyib, əllərin, qolların, fikrin yayınmayıb deyə sənə bu naməni yazdım. Namədə yazır ki, düşməni vurmaq istədiyin zaman, göydə uçduğun zaman, məbada əllərin titrəsin. Əgər düşmən qarşısında əllərin titrəsə, adını belə çəkmərəm. Mən bu şeiri o namənin cavabında, o anaların şərəfinə yazmışam. Xələban analarının, ürəkli, qüvvətli və balalarına, bütün yurdumuza qüvvət verən analara. Bir ay gördüm, iki ulduz bu dünyaya göz açanda. Axır sevgi şəlaləsi sən ruhumu yoxlayanda. Mən ruhumu təmizlirdim məhəbbətli qucağında. Mən boylanıb boy atırdım layla deyib yatıranda. İşıqlanırdı gözlərim gözünlə nur paylayanda. Seyr edirdim səmalarda ay üzünə mən baxanda. Ulduzumsan, sən ayımsan, mənim kiçik Allahımsan. Fərəhlənib şənlənirəm kənarımda dayananda. Canlanır körpə çağlarım ulduzlara mən baxanda. Səni mənə xatırlayır nurlu aya mən baxanda. Sən mənim asimanımsan, sən ruhumun sultanısan. Vücudumu hiss edirəm kənarımda sən olanda. Ruhun coşubdur hər zaman vətən adı adlananda. Vətən övladı bəslədin bilik, bilgi paylayanda. Sən həmişə qayğıkeşsən qayğısızlar qarşısında. Fəxr edirəm övladınam qartal deyə adlananda. Sən bəxtimi xoş eylədin məni oğlun doğduğunda. Qorxma, əsməz heçəllərim düşmənə zərbə vuranda. Sənin eşqin vücudumda, igid qanı damarımda. Böyüklük hissi duyuram damarımda qan axanda. Sən asiman, mənsə torpaq, yerdən göyə mən baxanda. Torpağa qayğı göstərir, səma yağış yağdıranda. Toz qonmasın ay üzünə, kədər tutmasın gözlərin. Öz anamı qoruyuram, asimana mən uçanda.